Rusiya sülh məramlıları Ermənistan-Azərbaycan sərhəddinə gəliblər. Bu barədə Vardenis rayonunun Kut kəndinin icra nümayəndəsi Sima Çiçiyan məlumat verib. 2 saat öncə Rusiya bayrağı altında mövqelərə qalxdılar. Bizimlə danışmadılar. Lakin daha sonra yerli sakinlər sülh məramlı olduqlarını söylədilər. Yerli özünü idarə orqanlarının nümayəndələri xəritələrimizlə onları izlədilər. Çiçiyan deyib. Çiçiyan əlavə edib ki, Ermənistan-Azərbaycan sərhəddində danışıqlar davam edir. Son 2 gündə vəziyyət sakitdir.